Soçi'de Türkiye Prezidenti Recep Tayyip Erdoğan'la Rusya Prezidenti Vladimir Putin arasında xeyli mövzu müzakirə olunub. Bizi maraqlandıran prezidentlərin Azərbaycan-Ermənistan gərginliyi ilə bağlı nələri müzakirə etmələridir. Recep Tayyip Erdoğan birgə mətbuat konferansında Cənubi Qafqaz, Suriye və Liviyadakı durumu müzakirə etdiyi cümləsini işlədib. Bu cümlədən çıxan nəticə budur ki, bizim məsələ ilə bağlı qısa fikir mübadiləsi olub. Axaras xəbər verir ki, bu sözləri politoloq Elxan Şahinoğlu deyib. Türkiye Prezidenti NATO'nun son Vilnius zirvə toplantısında Rusiya hərbi kontingentinin 2025-ci ilə qədər tərk edəcəyinə inandığını bildirmiş və Putinin bununla bağlı vədini xatırlatmışdı. Fikrimcə Erdoğan Rusiyanın 9 noyabr 2020-ci ilə razılığının şərtlərinə sadiq qalacağına inandığını bir daha Putinin diqqətinə çatdırıb. Putinin bu mövzuda nə düşündüyü hələ bizə bəlli deyil, 2025-ci ilə isə az müddət qalıb deyə ekspert bildirib.